Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərinin mərkəzində, tam mərkəzdə, Heydər Parkına yaxın bir ərazidə, əsas yolun kənarında Heydər Əliyev prospektində yeni tikili binanın ikinci mərtəbəsində kupçalı təmirli mənzil təqdim edirik. Gördüyünüz qonaq otağıdır. Təqdimata başladıq qonaq otağından. Su, qaz, işıq daimidir, kupçalıdır. Çox gözəl bir yerdə yerləşir. Su, qaz, işıq daimi, iki işlər lifti var. Bina tam yaşayışdır. Dəhliz hissədir, mənzilin ümumi giriş qapısı. Girişin sağ tərəfində sanitar qovşağımız yerləşir. Təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Burada yerləşir bizim yataq otağımız. Evdə olan bu xırda əşyalar hamısı qiymətə daxil evin içində qalır. Və mətbəximiz. Qiymət 105 min manatla satışa çıxıb mənzil haqqında. Dolğun ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub, zəng vurub məlumat ala bilərsiniz. Sizin də satışda eviniz varsa, bizə müraciət eləyin, tez bir zamanda köməklik göstərək. Bu günə bu qədər, sağ olun.